Va bizim kahraman oğlanlarımız ey kahraman, kahraman. Gedirlər irəli düşmən üzərinə. Da söyüş söymürəm düşmənin anasını qucaqlamağa. Paşinyan anasını qucaqlamağa gedirlər. Prada'da oturub ey bəzi oğlanlar. Buna bax, Elçinə bax, Elçin. Qadan alım, qərargah rəisi. Hamımız gedirik Allahın köməkliyinə. Ən az bir dənə kəndi azad eləmək, ən azı. Mən kapitan Zeynalov Elçin Əsədağaoğlu 87-ci il mayın 11-də Bakı şəhərində anadan olmuşam. 2003-cü ildə Cəmşid Naxçıvanski hərbisiyə daxil olmuşam öz istəyimlə, yəni formadan xoşum gəlirdi. Baxdım, məhəllə uşaqlarım vardı ki, Aksel Bantzatçı görürdüm, onlarda sarı formasında xoşuma gəlirdi. Mən datıma dedim ki, bəs mənə də zəhmət olmasa ora qoy, mən də oxumaq istəyirəm. Amma bilmirdim nə məktəbdir, belə anlayışım yox idi məktəbdən, heç bilmirdim gələcəyim nə olacaq. Qutardım o məktəbi, Cəmşid Naxçıvanski adına hərbi liseyi 2006-cı ildə qəbul oldum Heydər Əliyevin Azərbaycan Ali Hərbi Məktəbinə. 2 il ümumi oxuduqdan sonra 3-cü kursda biz seçim eləyirik. Seçdim piyada ixtisasını. Yəni ən çətin ixtisası piyada ixtisası. 2010-cu ildə qutardım Heydər Əliyevin Azərbaycan Ali Hərbi Məktəbini. Sərlənc Kazarma Silahlı Qüvvənin Təlim Tədrib Mərkəzindən qəbul oldum. 2011-ci ildən Tam komandiri, bölüş komandiri, indi hal-hazırda Ensali hərbi hissədə taburun qərargahı, tabur komandiri müavini vəzifəsində xidmət edirəm. Döyüşlər haqqında, müharibə haqqında? Döyüş, deməli, avqustun əvvəlləri çıxdım məzuniyyətə 40 günlük, 45 günlük məzuniyyətə çıxdım. Məzuniyyətim ayın, sentyabrın ayın 26-sı qutarırdı. Elə 26-sı getdim hərbi hissəyə, səhər tezdən saat 8-də, yarısı 8-də qalırdı. Getdim tabora, tabor dedi, tabor növbəsi dedi ki, və tabor düzülüb sıra meydanında. Dedim, nə yaxşı belə, 6-cı gündür sıra meydanında niyə düzülüb, 6-cı gündür ayın 26-sı. Dedi, bilmirəm. Getdim sıra meydanına, gördüm taburumuzun şəxsiyyəti, yəni ucu-bucağı bilinmir. Hər kəs orada. Hamı oradadır. Yəni şəxsiyyət daha həddindən artıq çoxdur. Yəni bu qədər şəxsiyyətimiz olmalı deyil axı. Niyə beləsinədir? Belə biraz qəribə gəldi mənə. Yaxınlaşdım. Dedim bəs tabur komandiri hanı? Gəldim sıraya. Dedi tabur komandiri bəs hərbi hissə komandiri tabur komandirini düzüb. Tabur komandiri gəldi. Allah ona qəni rəhmət eləsin. Milli qəhrəmandır. Mənim sinif yoldaşımdır Mahmudov Cavid, kapitan Mahmudov Cavid. Mənlə oxuyub bəli, Allah rəhmət eləsin. Milli qəhrəmandır. Gəldi salamlaşdı, öpüşdü, qızaqlaşdı mənimlə. Dedim, nə məsələdir komandir belə? Dedi, xəbərin yoxdur, dedim, yox. Mən də yəni telefonla danışırdım məzuniyyətdə olan komandirinə bağlı vəziyyət necədir? Yəni heç bu haqda heç bir şey demirdi telefonda, yəni danışmırdı mənimlə. Yəni, dedi, elə salamatçıdır, yaxşı olacaq, yaxşı olacaq. Amma belə sözlər deyirdi, demirdi mənə. Dedi, bəs deyəsən nəsə olacaq. Belə bir söz idi, ayın 26-sı idi. Axşam saat 10-dan. Yəni birinci dəfə idi, yəni axşam saat 10-dan xidmətdə qalırdıq. Saat elə 10 idi, onun yarısı idi. Dedi Elçin, sən ged evə, ged evə. Mən prosta şəxsiyyətin sayı tərkibini bir dənə yaz ver. Kim ardadır, kim məzuniyyətdədir, hamısı qayıtmalı, təcili. Bunları yaz ver mənə, səhər saat 5-də burada ol. Dedim, niyə komandir? Dedi, çıxış var deyəsən. Yəni 100%-dir. Gəldim evə. Səhər tezdən saat elə 6-ın yarısı idi, işə çatdım xidməti yerimə. Saat 8 idi, 8-in yarısı idi zaten. Bizi düzdülər, bir dənə rabitə ilə məşq elədik. Bütün bölük komandaya, tam komandaya, nəzən, hamımız rabitə ilə məşq elətdirdilər bizi. Sonra rabitələrimizi köklədik eyni tezliyə. Saat 8 idi, taburu düzmüşdük. Bir ördük, həyəcan siqnalı verildi. Elə qəribə həyəcan siqnalıdır. Həqiqətən də yəni tüklərim biz oldu həyəcan siqnalı. Yəni çox həyəcan siqnalı oldu. Təlimlər olub, məşqlər olub. Amma öyle bir ki bu həqiqətən də nəsə bu qəribə həyəcan siqnalı deyib. Tabur komandiri qaçdı düzülüşə. Kapitan Mahmudov qaçdı düzülüşə. Dəqiqləşdirməyə həyəcan siqnalını. Zəng elədim komandir, nə edək? Dedi Elçin, bütün əmlak qazanımı boşaldılsın. Maşınlara su çıxırıq. Mindiyi maşınlara bütün əşyamlar, kimizə silahımızı, sursatımızı, veşmişokumuzu, sunkanı, məxfi sənətlərimizi, adımızı, hamısı götürdük. Mindiyi maşınlara, birinci tabur komandirin maşınında, sonra mənim maşınımda oturduq maşınlara, şəxsiyyətinə hərbi sən arxasından çıxdıq parkdan. Yəni birinci dəfə idi mən o hissləri keçirdim. Yəni bütün millət, bütün Azərbaycan xalqı, elə bir hamısı yığılmışdı yola.
Ən qocası, cavanı, nəm uşağı hamısı belə əlləri göydə Allaha dua edirlər bizi üçün. Varlısı, kasıbı hamısı oradaydı. Yəni bütün Azərbaycan xalqı yoldaydı. Hərəkət elədik, getdik Füzuliyə. Füzuliyə çatdıq, gecə saat arası 7 zad idi. Füzuli mərkəzinə çatdıq, axşam 7 idi. Rus qorpomuşları görürük. Palçılı, maskalanmış qorpomuşlardı. Sizlər Bakıdan gedirdiniz? Biz Bakıdan getmişik. Yəni qorpomuşlar ardı arası dayanmış. Yəni hiss elədik ki, yəni şəhidlər, yəni yaralılardır bunlar. Getdik, axşam çatdıq yerimizə. Bizim birinci taburumuzu saldılar döyüşə. Uğurlu oldu, belə ilk vaxtları uğurlu oldu. Sonradan elə bir yerə çatdı ki, o tabur, yəni biz rabitədə ancaq işləyirmək, biz hələ ehtiyatda saxlayıblar, rabitədə işləyirik. Deməli, tabur komandiri deyir ki, bəs komandir haqqıbı halal elədi, sonra getdik. Yəni elə bir təpəni aşıblar, ikinci təpəni qalxanda qalxa bilmirlər. Qalxdıqca tank vurur BMP-ləri. Nə arxaya çıxa bilirlər, nə qabağa gedə bilirlər. Qalıblar ortada. Yəni qırır, yəni tabur komandirini görürəm ki, ağlamaq tutumuna deyir ki, bəs komandir haqqımızı halal edin. Sonra uşaqlar getdi. Gördüm komandirimiz deyir ki, qardaşım, sən tabur komandirisən, sən komandirsən, bu nə danışıqdı, sən danışırsan. Nə getdik, sən kişisən, sən xalqın, cəmaatın balası sənə havalı nətər, yəni getdik. Gəldirəm narahat olma. Yəni hərbi hissə komandirimiz çox cavan hərbi hissə komandiridir. Allah ona şəfa versin, milli qəhrəmandır. Polkovnik Mirzəyev anar. Hərbi hissə komandiri düz o taburun qabağında, birinci BMP-nin üstündə döyüşə girdi hərbi hissə komandiri. Boğazından yaralanmışdı. Boğazından yaralanmış. Getmədi qoşulardan tim məntəqəsini elə sarıtdı ancaq irəli. Ancaq irəli. Söz ancaq bu idi ki, rabitədən ancaq irəli. Ayın 1-i idi, ya 30 idi sentyabrın. Gəldik, irəlilədik, çatdıq bir vala, val deməli qazılıb, təpə belə qazılıb, qapı kimi açılıb. O qoydu bir dəhlizdən artıq ermənin nəzarətinin altında olan zonadır. Artıq o qapıdan çıxdım, dəhlizdən çıxdım, erməni nəzarət edir. Yəni, görür bizi. Diyandım orada birinci qrupda. Arxamda bölük komandiri vardı, Bakşedan Kərimov, sana rəhman oğlu, Allah onu da qəni-qəni rəhmət eləsin. Arxamda odur, köməkçimdir. İndi keçməliyik oradan. Kombat gəldi ki, bəs Elçin, neyniyək? Demir mənə, yəni sinif yoldaşımdır, bir yerdə oxumuşuq, bir bölükdə olmuşuq. Amma mənim yenə də kombatımdır ya, yəni mən tabiyəm ona. Mənə demir ki, Elçin, keç, davay, irəli, deyir Elçin, neyniyək? Yəni görüşü, həqiqətən də, yəni, o da hiss edir ki, mən nə vəziyyətdəyəm. Deyir Elçin, neyniyək? Dedim, komanda qurbu olun, bəs 5 dəqiqə bir səbirli ol, bir öz özümə gəlim, narahat olma, gedəcək. Bir 10 dəqiqə, 15 dəqiqə özümə gəldim, özümü topladım. Dua elədim Allaha, Allaha həqiqətən səmimi qəlbdən inanıram, çox inanıram Allaha, yəni dedim, güc ver də, güc ver, qurban olum sənə Allah, dedim mən, yəni ölüm qorxutmasın məni, elə özün qorxut məni, o özü, səndən qorxum, Allahdan qorxum, dedim ölüm qorxutmasın məni. Qaçdım, ardasa bir 300 metr, 400 metr qabaqda birinci səngərdir ki, girim səngərə də. Qaçdım, tutdum səngəri, arxamca gəldi qrup. Girdik qrupa. Siz qaçı-qaçı arxamızdan da əsr. Qrup gəlir, bəli, hə. Çatdıq birinci səngərə. Həmişə, məsəl üçün, belə silahla, veşməşokla, yükünə zamla qaçmışıq 5 kilometr zadı. Yəni, dayanmadan 5 kilometr qaçmışıq da, normativlərimizdə 10 kilometr qaçmışıq. 200 metr, 300 metr qaçdım. Yəni, dilimi ağzımda saxlaya bilmirəm, aman olsun Allaha. Yəni, dilim çıxıb bayraq. Belə, özüm də qərib olmuşam, ağzım quruyub. Belə, dodaqlarım da yapışıb bir-birinə danışa bilmirəm. Yəni, suzda da özümə gəldim. Tabur komandir də gəldi ikinci qrupla, girdi səngərə. Belə-belə, bir 4-5 səngər keçdi qabağa, gecə oldu. Sakitçilikdir. Yəni, səhər-səhər qısa qoldur, soyulmuşdu, istiydi, çox istiydi hava, amma gecə həddindən artıq soyuq var. Yəni, dəhşət soyuqdur, yəni... Paltarımız da yoxdur. Paltar da, yəni, soyunmuşuq da artıq. Qaça-qaça soyunmuş, tullamışıq, şey yük eləməsin. İndi soyuqdan ölürük. Deyirəm ki, məsələn, ayağımı qoy böyrəyimə, qoy böyrəyim soyuq olmasın. Biri deyir, ayağımı qoy sinəmə, qoy qarnıma, qadma soyuq olmasın. Belə bir soyuq var. İki gün çıxa bilmədik səngərdən. Yəni, düşmən imkan vermədi. Belə-belə bir həftə irəlilədik.
Gördüm ki böyle rahatdır da böyle qaçırıq tuturuq səngəri minatanla snapper atır bizə girmişik səngərə. Yəni səngər etibarlı yerdir. Hələm səngərdə düşmür minatan. Yani kombat məsəl üçün yenə deyirəm savadlı idi. Koordinatı verirdi, artilleriyə vururdu oranı. Pilotsuz göndərdi bizimkilər arxadan. Çəkirdi dəqiq vururlar oranı. Belə dedim mən də bu nədir ki belə yaxşı rahatdır. Bir dənə yaralımız var. O da necə? Yəni güllə bu ayağının burasından sürtüb kəsib. Yəni heç əskər elə belə bağladı heç nə. İrəliləyir. Yəni ehtiyac yoxdur heç onu saxlamağa da. Yəni sürətli zadda zəifləmir. Belə heç nə olmayıb əskərə. Düşmənin snayper dodu var idi. Yüksəklikdə idi. 5 dənə pəncərəsi var idi. Bizə komanda verildi ki, bəs o yüksəklik hökmən tutulmalıdır, əhəmiyyətli yerdir. Əhəmiyyətli mövqeydir, oranı tutmalıyıq. Amma snayper atır. Snayper minatan atır. Kombatın yanında dayanmışam, ikimiz də bir yerdəyik. Bir də rabitəçimiz var, Əhməd və Məhməd. O da çox ürəkli oğlan idi, mağ idi. Çıxa bilmirik səngərdən, yəni snayper imkan vermir. Gün arta duracaq. Arda saat 3-dür, belə 4-dür. Kombat çıxdı. Kombat çıxdı, güllə snayper atır, kombat çıxdı. Kombatın rabitəçisi, arxası üzə mən çıxdım, üçümüz qaçdıq. Qaçdıq. Səngərdən qruplar gəldi arxamızda. Yəni güllə bab belə keçirdi atırlar da. Yəni tuturlar güllə barona. And olsun Allah. Yəni qurban olum Allah həqiqətən də. Yəni müsəlmanıq Allah çox bizə çox kömək oldu. Yəni birimizə bir şey olmadı. Bir dənə gizirimiz burdan yaralandı. Ayağından dəydi. Keçdik. Tabur komandır yeni koordinatı verdi. Bombardıman elədilər oranı. Sakitçilik oldu. Yəni şəxsiyyət qaldı aşağıda. Kombat, rabitəçi mən. Çıxdıq. Yüksəliyə çatdıq snayper doduna. Əyilmiş indi, deyirəm, komandir, bəs getmək ilə. Birdən düşmən olar içəridə. Sürünə-sürünə getdi. Kombat limonkaları çıxartdı cibindən, əl qumbaralarını üstündən çıxartdı. İki dənəsini tulladı dodun içinə, partlatdı. Partlatdı, bir 10 dəqiqə gözlədik. Dedi, bəs Elçin, komandir uşaqlara gəlsinlər, sakitçilikdi. Deməli 5 dənə pəncərədir, dodun pəncərəsidir, bizə baxır, arxası erməni tərəfdədir, düşmən tərəfdədir arxası. Arxasına çıxmaq üçün belə səngərə çıxırsan təpəni, düşürsən şeyə, aşağı, bu doda girməyə. Elə mən üzümü çevirdim, iki şəxsiyyət belə əlimdən işarə edirəm, gəlin. Bir də gördüm, rabitəçi, yanımdakı rabitəçidir ki, bəs rəis kombatı vurdular. Belə heç güllə səsi eşitmədim belə. Yəndirəm, belə çevirəm, üzümü baxmıram o tərəfə. Yəni, biləm, indi yəni, yaralandı da, nəsə, belə güllə səsat gəlmədi, dedim, yəni, kör güllə zədə olar, yəni, sürətini itirmiş güllə olar, dəyib buna. Belə o tərəfə baxmıram, deyirəm, nətərdir? Deyir, bəs, şəhid ol. Saçımın tükləri biz-biz dayandı, yəni, dünya başıma fırlandı, nətər, yəni, kombat şəhid oldu. Kombat şəhid olduğunu, deyirəm, nə danırsan, yoldaş Maxi? Başım xarabdır, nə kombat şəhid oldu. Amma baxmıram, ürəyim gəlmir baxmağa. Deyirəm, sağdı bəlkəm, deyir, yox, rəis, keçindi. Dedim, bəs harada, dedi yanımda. Yəni, ürək eləmirəm, yanımda deyə belə sağımdadır, belə deyənib sağımda, bəs ürəyim eləyə bilmirəm, baxım kombatıma. Yenə deyirəm, mənim sinif yoldaşımdır. Yəni, mən 2003-cü ildən bu hərbi formanı geyinmişəm. 34 yaşım var, 2003-dən bir 18 il eləyir. 16 il cəmi atamın, anamın yanında olmuşam, amma 18 ildə mən o uşaqlarla bir yerdəyəm. Yəni, 18 ildə eyni şey, eyni xidmət. Bu formadan başqa 18 ildə etsin görmürəm. Yəni, mən evə gələndə uşağım yatır, mən işə gedəndə uşağım yatır. Yəni, heç uşağımı o qədər görməmişəm. Gəldim yanına, gördüm, bəs keçinib. Məruz elədim, general ki, bəs canav general, bəs kombat şəhid oldu. Bunu deyəndə gördüm, nəfəs alır, sevindim, bir alma sevindim ki, sağdır, eşitdirməlidir, amma bəs Cavid, Cavid. Özürə gəldi Cavid deyirəm. Gördüm, yox, qulağının zadından, ağzından, burnun zadından qan gəldi. Sarıdım, zədirdim, başını zadını sarıdım. Bir 10 nəfər ayırdım ki, aparın, çatdırın, mütləq çatmalıdır, gecə ilə çatmalıdır. Arxaya qalmalıdır burada.
Deyirəm, ayıl biraz, elçin şey. Burada can gedir, deyirəm. Yəni, burada pul gelmir, burada sənin var dövlətin gelmir, burada sənin çörəyin gelmir, burada can gedir. Yəni, bu qaytarılmaz bir şeydir bu can. Burada da can gedir. Gələn gedən də deyir, bəs, rəis necə olacaq? Bu sual belə dəlilirdi məni. Deyirəm, həqiqətən də özümə deyirəm ki, necə olacaq indi? Bax, kombat yox, bu taburu idarə edən yox, birinci şəhiddə təşkilən kombat. Bu necə olacaq? Həqiqətən də necə olacaq? Yəni, özümü vurmaq istəyirdim. Qaçmaq istəyirdim belə ki, nə tər olacaq da bu? Yəni, hər şeyi idarə eləmək asandır. Yəni, texnikalar var ki, məsəl üçün, heç anlaşımız yoxdur o texnikadan. Bir saat keçəndən sonra idarə eləyə bilirsin. Amma insanı idarə eləmək, aparmaq çətin şeydir. Qaldım belə. Yer göyə alır bu kombatçın, Allah hamd olsun. Neçə gündə hava səhərlər qam qaynar isti, axşam biraz səhərin soyuq. Yağış dayanmır. Sel su gedir. Sel su gedir, qabaq bildiyim ki, resnaperdir, keçə bilmərəm qabağa. Başladım bu şəxsiyyəti bu pəncərədən, zülümlə, nədən, su, yağış, balçı çıxa bilmirik təpəyə. Aləm dəyib bir-birinə. Güclə, balayla bu pəncərədən saldım şəxsiyyəti. Hamısını yerləşirdim odada, iki qrupu. Hiss edirəm ki, hamıda qorxu var, həyəcan var. Yəni, artıq rüya ayılmışıq ki, bura müharibədir. Hamıda bunu hiss edirəm. Kombat verəcəklər, deyirəm, müharibə edirəm. Mən iştirak eləmişəm, yalandan deyirəm, harada iştirak eləmişəm? Yalandan deyirəm ki, bəs mən iştirak eləmişəm, yəni kombat şəhid olsa, bölük kombat şəhid olsa, dərhal deyirəm, bir saatdan sonra kombat təyin edəcəklər bura. Gələcək deyirəm kombatına, rahat olmuyor. Həqiqətən deyil, o deyil, axşam mənə komandir zəng elədi ki, başın sağ olsun, narahat olma, bəs kombat əmri var, ucaq gəlir kombat. İki gün yağış qaldıq səngərin içində. Elə mənim səngərimdə. O mövqeyi tutduq. Mövqe, əhəmiyyətli mövqeydir deyənəm. Buranı elədilər komanda məntiqəsi. Briqadan komanda məntiqəsi. Briqadan vəzifəli şəxsləri gəldi, oturdu orada. Biz çıxdıq oradan, girdik səngərə. Mövqeyi səngər qazmışıq, girmişik səngərə. Yəni, yağışın içindəyik, suyun içindəyik. İki gündən sonra hava açıldı. Paltarımızı, zadımızı quruduruq yavaş-yavaş. Döyüş əməliyyatı olacaq gün arta, ona hazırlaşırıq, silahlarımızı, adımızı təmizləyirik. Bir də gördüm, yəni qabağımızı bilirik ermənidir, düşməndir, sağımız düşməndir, solumuz boşluqdur. Solumuzda da patrullar zatları təyin eləmişik, bir qrup da oradadır, solda. Belə dağın belə şeyin aşağısı ilə 12 dənə belə tank zirələtə yanıqa gəldi, dayandı. Tez silahı uzadı, tuşladıq. Məlumat yoxdur bizə ki, tank gələcək soldan. Birinci tankın üstündə Azərbaycan bayrağı, tankist sürücü çıxartdı bayrağı. Bəs uşaqlar narahat olmayın, özümüzünkilərdir. Bizə belənsə, yəni səlist Azərbaycan dilində danışır da, yəni Azərbaycanlıdır bu. Silahı qoyduq, qoymaqla 12 dənə tank başladı top atəşinə tutmağa bizi. Yəni, PK-dan atmalılar, anca top da, yəni top. İndi anatomiya, nə bilim, belə fənlər zatlar keçmişik də məktəbdə. Yəni, orqanlar zatlar görmüşəm, belə kitablarda zatlar da ciyər nətər olur, nə böyrək nətər olur. Yəni, insan orqanları var ki, birinci dəfədə gördüm belə sağlı, yapışır sifətimi mənim, bağırsaq yerdə, dolaşır, yıxılırsan. Yəni, cəhənnəm də, yəni cəhənnəm. Yəni, ayaq düşür qabağı var, birinin əli deyir başı var böləncənə. Qan su yerinə gedir, and olsun Allaha, qan su yerinə gedir. Şok effekti yaradıblar tabi orada, yəni əskər idarə olunmur artıq. Cəfər Verməddin vardı, sizin şeydə baxmışam, o 52 oluq əskər. Yəni, qorxudan, yəni kombat mənədir ki, kombatı gördüm, belə qaçdı aşağı, bəs mühasirə, şəxsiyyətin yanına. Dedim, komandir nə? Deyir, mühasirə. Deyirəm, nə? Deyir, mühasirə. Yəni, mühasirə bilirəm nədir, amma çatmır mənə mühasirə. Necə yəni tabur mühasirədədir? Belə şey olar, tabur mühasirədədir. Sağ ayağım düşdü yerə elə bir. Düşdü yerə qalxa bilmirəm. Tutulub ayağım zadım.
erməni də atır. Qabağımda bu Cəfər Belməddin əskəri vurdular, yıxıldı əskər yerə. Uzandım tez. Uzandım. Dayanmır indi bu. Ardası 70-80 metrdir məsafəmiz erməni ilə belə tankı ilə. Təpədəyib elə, təpənin aşağısındadır. Atır, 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 şeyin üstündədir, tankın üstündədir, PK-dan atır bizə. Cəfər Belməddin belə perpendikular uzanıb belə qabağımda, mənim qabağımda. Gəldim, silahı qoydum Cəfər Belməddin üstünə, dedim tərpənmə əskər. Vuracaqlar bizi yoxsa. Başladım bu PK-ya atmağa, mənim PK-çısını atmağa. Hə, bilmədim, vurdum, yaralandı, öldü, dayandı PK. PK dayandı, topla başladılar bizi vurmağa. Sağma soluma düşür belə top. Çöndüm arxaya, elə bildim Cəfər Belməddin keçinib. Başladım sürünməyə. Başladım sürünməyə, bir də gördüm qışqırır Cəfər Belməddin, bəs komandir, qurban olun, mən burada qoyma. İrəliyirəm. Yəni şeytan güc gəlir mənə. Fikrimdən döndərmək istəyir mənə, yəni ged elçin. Bu uşaq qayıtdı ki, bəs mən uşaqlarımı aparırdım hərdən, 6-cı günlər aparırdım sastı, bazı qızlarla, olmayırdı bunlarla. Dedi, komandir, sənə də verirəm qızlar, bu mən burada qoyma gələr. Dəhirlə bilmirəm, bu qızlarımı da deyir, deyir, amma bəs geçsən elçin, qızlarım qala bilər yetim, belə. Deyir, komandir, anıvandı verirəm səni, qoyma mən burada. Qayıtdım uyana. Qayıtdım uyana, dedim, ver əlbim mənə. Hə, ver əlbim mənə. Dartıram, yüzüm satmır buna. Hə, qızıyıb özün əskər, belə. Deyirəm, biraz Elməddin tal çox ver özlə. Biraz sən də kömək ol mənə, çıxardım səni burdan, indi. Deyirəm, indi sən də şəhid olacaqsan, mən də. Çıxmalıya burdan, deyirəm, biraz iradən olsun. Gördüm, yox, əlim belə. Əllə kömək eləyə bilmirəm buna da, gücüm çatmır. Çöndüm, fırlandım, dedim ayağımdan tut, qıçmaz əlimdən özüm sürünüm, ayağımdan tutsun. Dedim ayağımdan tut. Tutdu ayağımdan, gücüm çatmırdır, amma biraz şeylə də təkan ver özü və gücüm çatmır. Qızımızdan özü prestəmimizdən torpağa dirəm, şeylə çıxaq. Gördüm, yuxuya alınmır. Belə-belə fırlanıram, deyirəm, bax, Elməddin, belə sürün, fırlan belə. Fırlanıram, göstərəm, göstərə-göstərə uzaqlaşıram bununla. Mənə deyir ki, komandir, necə-necə bir də göstər, yalandan deyir ki, mənə, indi qayıdım buna tərəfdə, təzdən buna göstərəm buna ki, bunun yanından gedməyim. Təzdən fırlanıram bunun yanına, deyirəm, bax, Elməddin belə, o top da atırıya, top da dayanmır, qurban olmalıdır, yəni dəymir bizə. Tutdum bunun boynundan. Qalxdım ayağa, dedim, nə olar, olar, deyər, deyər, cəhənnəmə dəysin. Tutdum bunu boynundan, sürüdüm bunu yuxarı. Bir əskərimiz də var, şoxda dəskər. Heç olmayıb əskər, oturub belə, erməniyə baxır, belə-belə əsir. Qışqırıram əskər, əskər, qaç da, qaç. Qaçmır əskər, söyürəm əskəri. Kis olmasa, bu söyüşə, insan bir şey eləyər də, bu reaksiya verər, heç olmasa, görürəm, yox, ayılmır əskər. Əskər əsir, tir-tir. Yardım buna da çatdım, bunu da götürdüm, boynundan tutdum. Düşdüm həmin o kombat şəhid olduğu səngənin üstündən, aşağı dodun aşağısına. Gördüm, bu nədir? Birin boğazından qan belə fontan vurur, biri zarıldayır, biri ağlayır, biri qışqırır. Belə dəli olmuşam da, yəni bir salamat da adam yoxdur ki, mənə heç olmasa mənə təsəlli versin ki, komandaca bunu belə eləyə, özümü itirmişəm, bilmirəm nə eləyim. Bir əskər var, deməli, güldü hər ikisi ayağına dəyib, belə ayaqları sınıb buradan, yuxardan. Ayaqlar belə qalıb, bədən belə qalıb. Yəni, istəyirəm onu düzəldim, qışqırır. Yəni, qışqırır, bir səsi var, tükürpədici səsi var, təsir edir beynimə. Deyirəm, bəs əskər qurma onun qışqırma. Deyir, komandir, qurban olun, vur məni. Dözə bilmirəm, deyir, vur məni. Sinəsindən də yaralanıb əskər. Deyirəm, başım xarabdır, tembolator yoxdur. Sən nətər edin mənə deyirsən ki, öldür məni. Anıb edirəm,
tək qoymaq istəyirsən. Bu nədir? Sözü deyirsən, mənə öldür məni. Deyir, komanda qurum olum, öldür məni. O biri yaraları saldım bu doda. Bunu sala bilmem, qışqırır da tərpənir, ayaqlar yoxdur deyilə bir. Ayaq bu tərəfdə, bədən bu tərəfdə. Pəncərədən, dolun pəncərəsinin qırağından baxdım, gördüm, elə mənə desantlara tökülüb gəlirlər qaça-qaça. Doda, mən də 7 əskərlə, bir əskər şoxdadır. Bu Cəfər Vəlimətdindir, Ağazadə əskərimiz var, Allah ona şəfa versin. Bu 7 əskərlə, bu da qışqırır, o da dolun çölündə də qışqırır. Oraya erməni o səsə gəlir. Deyirəm, qardaşım, deyirəm, qardaşım, qurum olum, səni qışqırma da, erməni gəlir bura. Deyir, komanda qurum olun, vur məni. Dayana bilməm, deyir, ağrıya dözə bilməm, vur məni, qışqıracaq məni, deyir, siz də deyir, tutacaqlar, vur məni, qurum olun, vur, çıx get. Axırı cırdım köynəyini, maykamı, soxdum ağzını əskərin, bağladım ağzını, çıxartdım jüqutu zadı, bütün ayağın zadını bağladım, saldım bunu doda. İki əskər salamatdı, 5 əskər yaralıdı, 7 nəfər əskərdi, bir də mənə. Bu dodun da içərində bir dənə gizlin belə yol var, balaca. İçəri keçsəm, belə yolda belə 3 metr uzunluğunda, 1 metr enliyində belə, 5-6 nəfər girib gizlənə bilərdi orada. Amma dağılıb, yəni tankla vurublar, şalbanlar dağılıb, tutub onun ağzını. Bu əskərlər deyirəm ki, bu şokdan gedin, girin ora. Yəni bu yaraları sala bilməyəcəm də ora. Qalmışam indi bunların yanında. Çıxdım qapıdan, baxdım, gördüm, hə, arxadan da gəlir kamazlar, zatlar, dod qalıb ortada, yəni qalmışıq mühasirədə, ortada 7 əskərlə. Dedim, bu da son, mesaj yazdım evə ki, bəs, yəni doymamışam uşağımdan, yəni uşağın yəni, iyi var, spesifik iyi var, körük uşağın iyi var, yəni o iyi həsrətəm, yəni o iyi doyunca uşağımı qucaqlamamışam mən, yəni dedirəm, evə gələndə uşaq yatır, evə işə gedəndə uşaq yatır. Deyirəm, amma uşaqlama deyirəm, heç kim qışqırmasın, heç kim onların xətirinə dəyməsin. Yoxsa deyirəm, boğaram səni, ruhum gələr, boğar səni, qoymaram səni yaşatmağa. Yoldaşıma deyirəm, deyirəm, uşaqlama deyirəm, heç kim toxunmasın. Mesaj yazıram. Dedim, bəs ağacada kəskən neyiniyək? Əsir düşəyək. Əskərin fikrini öyrənmək istəyirəm. Deyir, yox, ey komanda, mən əsir. Yığdım bunları, verdim limonkanı, buna dedim, bəs mən deyəndə çəkib atarsam ortamıza düşməyə əsir. Silahımı zarurət elədim, özüm diyanmışam pəncərdə, yenə Allahdan ümidimi yudumuram, dedirəm, bəlkə çatmağına erməyini bir metr qalmış, bəlkə zəlzəli oldu, yenə bunu düşünürəm, Allah hamd olsun, yəni yaşamaq başqa istəyir, yəni yaşamaq pis, necə deyim, Şirindən də şirindir, yəni şirindən də şirindir. Amma əsir də düşmək istəmirəm də, qorxuram ki, əsir düşərəm belə ilə. Silahı qoydum burama. Silahımı qoydum burama, dedim Ağazadə, mən deyəndə atarsan, çəkərsən şeyi, qumbananı. Bilmirəm, Ağazadə idi, kimi də əskər idi. Baxdım, pəncərdən gördüm, mənə yaxınlaşıb, vot-vot, 6-7 metr qalıb şey. Çatmaqlarına bizə doda. Deyir, neyinim atım? Deyirəm, gözdə, gözdə, gözdə. Rəhmətli Əliyev Cavid var əskərimiz, bizim əskər idi o. Allah onu qəni-qəni rəhmət eləsin. Yəni, yağışdan çıxmışdıq, yəni silahımız atmırdı da, su insində qalmışdıq. Bu əskər necə oldu? Qumbaratanın mərmisini yerləşdirdi qumbarana. Tanka vurmağıyla tank qalxdı, göydə çevrildi. Zırıq-zırıq elədi tankı. 6-7 metr qalıb, son 6-7 metrdir. Ermənilər dayandı, hamısı çöndülər arxaya. Bizim Minbat ardası bizdən biraz aralıydı, arxada idi. Yəni Minbatın əskərləri də işitib ki, tap batırıbdır, yəni qabaqda səs gəlir. Gəliblər, görüblər, erməni başlılar bu ateş açmağa, bu desantları vurdular. Desantları vurdular, erməni elə bildi ki, düşmən elə bildi ki, arxadan qüvvə gəldi, çatdı bunlara. Oturdular, 11-dən tanka çıxdılar, getdilər. Son anda, yəni 5-6 metr qalmış. Qışqırdım, sevindim, ama vurdu tankıb, su. Sevinir, yəni qışqıran indi gülür, sevinir, yəni aləm nəydi bir-birinə belə. Elməddində o 7 nəfərin içində. Elməddində o 7 nəfərin içindədir, hə, bağlamışam Elməddində. Dirəm, bavsu, getdi ermənilər, vurdu, gördü, özdürəm. Vurum oğlum Allaha.
Əsgərin halal olsun. Yəni təbii elə bir ki, Allah elə bir Xızır Peyğəmbər kimi bunu yetişdirdi də elə bir son anda və yəni... Kimdir əsgərimizin adı? Əliyev Cavid, Allah rəhmət etsin, şəhid oldu uşaq. Ha, şəhid oldu, Şuşada şəhid oldu uşaq. Gəncə valikamatından idi. Yəni qurtardı bütün tab. Yəni 40 dəqiqə, 1 saatlıq mühasirə oldu. Yəni döyüş oldu, belə mühasirədə idik. 56 yaralı, 16 şəhid verdik həmin mühasirədə. Tabur komandirimiz kapitan Mahmudov Cavid, vətən müharibəsi qəhrəmanı, Allah rəhmət eləsin. Bölüyün zambaliti Mayor Hüseynov Nazim, Allah rəhmət eləsin. Taburun qərəqirəsi Mayor Azay Vasif, Allah rəhmət eləsin. Tam komandirimiz Leytenant Bəşirov Hakim, Allah rəhmət eləsin. Bölük komandirimiz Başedə Məmməd Sübhan, Allah rəhmət eləsin. Tam komandirimiz Qorçiyev Anar, Allah rəhmət eləsin. Bölük komandirimiz Başedə Kərimov Sənan, Allah rəhmət eləsin. Əskərimiz Fərhadov Cəlaləddin, əskərimiz Yusuf Ağəli, əskərimiz Mədətov Zaur, əskərimiz Bayramov Cavid, əskərimiz İsmailov İsmiyev Emil, Əskərimiz Nağiyev Əli, əskərimiz Şahverdi Böyağa, müddətdən artıq Orucov Erşən, əskərimiz İskəndər Bəhmədağa, müddətdən artıq Muradov Ziyad, əskərimiz Muradov Hüseyin, müddətdən artıq Cavuş Murtuzəliyev Xəqani, əskərimiz Hüseynov İsmail, taburumuzu mühasirədən xilas edən əskərimiz Əliyev Cavid, əskərimiz Qəmbərli Mehdi, əskərimiz Həsənov Cavid, Əskərimiz Əliyev Deniz, Əskərimiz Niftərzadə Niyamin, Əskərimiz Əli Məmmədov Elcin, Əskərimiz Ulubəyev Nurəhmət. Üç gün istirahat edəndən sonra artıq ucay, necə deyim, öyrəşmiş ucay. Deməli gəldik Cəbrəli istiqamətinə. Xüsusi təyinatlardan əraziləri təhvil alırıq. Xüsusi təyinatlar bizə verir. Allah onları da bizim Azərbaycan ordusundan əsk eləməsin, bizim Azərbaycan xalqının yanından əsk eləməsin xüsusi təyinatlarımızı. Yəni sözün... Yəni sözlə onları tərəfləmək olmaz, çatmaz söz. Yəni, canavarlarımız. Yəni həqiqətən də, yəni elə bir onları xüsusi analar doğurub. Adicə məsəl üçün biz mühasirədə olanda bizə komanda rabitədən dedilər ki, bəs xüsusi təyinatlar gəlir, elə bir bizə doping vurdular. Yəni, bəlkə də heç gəlmir, hə? Prosto adını eşidirik rabitədə, əskər qarışıq, zabit üçün belə ürəklənir də, xüsusi təyinatlar gəlir. Elə bir ki, yəni, atom silahı gəlir. Yəni, burada bir dəqiqə yerin göyün üstünü altına çevirəcəklər. Yəni, erməni yoxa çıxacaq. Yəni, elə bir şeydir xüsusi təyinatın adını eşitmək ki, xüsusi təyinatlar gəlir. Bu xüsusi təyinatlarla ərazini təhvil aldım. Deməli, 5 hakim yüksəkliyidir, 4 hakim yüksəkliyi bizdədir, 1 hakim yüksəkliyi ermənilərdə, düşməndədir. Ermənin xaçı var dağın başında, nə boyda xaçdır. Xüsusi təyinatlar söküb o xaçı, Azərbaycan bayrağını dalğalanır. Yəni, az qala biləsivardan görsənsin ki, Cəbrayıl bayrağı, yəni öyle bir yüksəkliyi qaldırırlar ki, onların. Yəni, erməni yanıb alışır. Ki, bayraq dalğalanır o boyda yüksəklikdə. Yəni, o dağın başına baxırsan, elə bir cəhənnəmdir. Yəni, tanklar atır, raketlər vurur o dağı. Mən təzədən götürmək istəyirəm, daha çox əhəmiyyətli dağdır. Yüksəklikdir. Bir qrupumuz oradadır. Yəni, xüsusi təyinatlar elə bir səngər qazıblar ki, yəni, elə bir betondandır, yəni, alınmaz bir yerdir o səngər. Oturublar bizimkilər rahat səngərdə heç nə. Atırlar erməni, partlayır, yuxarı dağılır, tökülür. Amma heç nə, şəxsiyyət heç nə, sağ salamatçılıqdır.
Yani bir yol var idi, köhnə yoldu. O yolu mən deməli 36 nəfərlə oradayam. O yoldayam. Məni o yola verdilər rəhbər kimi. Yəni gizlənməyə yer yoxdur. Səngər qazmışıq, sonra girmişik səngərə, ağız tozlanır belə. Hava qaralanacaq. Yəni üzr istəyirəm, ayaq yolunda da məsəl üçün səhər elə öz yanında edirsən elə. Yəni çıxmaq olmur. Düzəlinci yaxdıqdır. Erməni də bizdən 3-4 metr. Qabağdadır, ermənini görmürük. Nə mənada görmürük? Yəni kameradır. Kamerayla görür erməni bizi. Yəni tələpəmiş olduq, tap atır ora. Axşamı gözləyirik, gecəni gözləyirik. Çıxırıq səngərdən sürünə-sürünə düşürük aşağı. Hə, orada suyumuzu, zadımızı, yəni sigitimizi, zadımızı çəkirik. Təzədən qalxırıq, sürünə-sürünə giriyor səngərə. İki gün belə sakitçilik oldu. Bu ərazini təhvil almamışdan qabaq, xüsusi tənazlı zabitə var idi. Mənə dedi ki, bəs elçin. Gördüm, bu yol gedir, bu yol gedir əldən. Yəni, sən də sağsansa özü vur. Bu yol getməli döyür. Bu yolu biz qanla almışıq. Yəni, bu yolda şəhid vermişik. Qorxma deyir, ölümdən, ölümün gözünə dik bax deyir. Şərəfli ölümdə deyir, şəhid olmaq, narahat olmaq ilə. Amma bu yolu vermə heç kimə. Bu yolu qanının bahasına, canının bahasına saxlamalısam, mənə kişi kimi söz ver. Dedim, narahat olma. Mən sənə kişi kimi söz verirəm ki, qanının bahasına, canının bahasına bu yol qalacaq. Bu yol biri gedir Füzuliyə düz, bir dənə də yolun qolu var, belə fırlanır təzlə, gedir Cəbrəli təzlə. O yolda da təpədə, təpə var orada bir. Balaca yüksəkliydi, bir 16-17 nəfərimiz də oradadır. Amma əsas bu yoldur. 2 gün keçdi. Sakitçilikdir, salamatçılıqdır. Bir də bir səs eşitdik belə. Belə fışıldayır, belə qəribə birinci dəfə idi eşidirəm. Gəldi, düşdü sağımıza belə. Gördüm 5-6 nəfər qalxdı göyə, baxış üstə yerə. Bu nədir belə? Çıxarda bilmirik başımızı səngərdən. Gördüm o həmin o 16 nəfərin qrup komandiri sürünə-sürünə gəldi ki, bəs rəis qrup mühasirədədir. Erməni çıxıb ora. Çıxdım güclə səngərdən sürünə-sürünə gəldi. 4 nəfər dayandıq. Haradasa elə bir o təpə, həmin təpə məndən haradasa bir 100 metr sağa, 1500-1600 metr qabağımdadır. Gəldim həmin 100 metr sağa ki, həmin yəni bir istiqamətdə dayanım, həmin təpə ilə atəş açmaq rahat olsun. Mənim mağazin çıxardım, mağazin taxıram. Mağazin çıxardım, mağazin taxıram ki, erməni çıxmasın. Uca, bu trasa gəlirlər, bizim trasa gəlirlər. Bu yəni trasa əldən gəlsə, sonra bir abırçılıq. 4 nəfər, bir zabit deməklə, 2 dənə əsgərdir. Hamınız atırsınız? 4-ümüz də atırıq. Gördüm, yox. Yəni, qarşısını ala bilməyəcəyik. Yəni, erməni oraya çıxır, kamazlar, zatlar, maşınlar çıxır üstümüzə. Sürünə-sürünə getdim səngərə. Dedim, sonuza öz səngərimdə ölüm. Çıxartdım kaskamı, qoydum qabağıma. Çıxartdım əlimlə branjetimi, belə təpə kimi düzəltdim özümə. Keçə omuzu gizləməkdir. Atımı ata bilim, atış aça bilim, atış aça bilmirəm. Atdım, başladım, dayanmadan atış açmaq gördüm, yox. Çatdıra bilmirik. Qayıtdım səngərə. Bu çavuşla belə başımı belə yanmayan belə birləşdirmişik, belə söhbət edirəm. Bu gizir qayıtdı ki, necə olacaq rəis, neyiniyək, çəkilə arxaya. Dedim, elə yox, elə burada öləkdir, ha. Heç nə rəis, ölək burada. Çıxartdım kafkamı qadın mələnsinə, bir dərinə nəfəs aldım, belə tərimi zadımı sildim. Dedim, o sədə onsda. Həyat qutarıb onsda. Deyirəm, bu da axırı. Elə kaskamı başıma belə taxdım. Belə sağa baxırdım belə. Nəsə belə deyanıb başım üstündə, dedim, mərmi. Bunu dedim, tulladı arxaya məni. Qulağım partlamışdı, qulağım partlamışdı. Yəni, başımı hiss eləmirəm. Elə bir ki, başım yoxdur. Belə üstümə belə baxıram, görəm, qan üstüm belə. Başıma vuram görə,
ki başım yerini görürüm, başım yoxdur. Çıxartdım kaskamı, yerdən daş götürmüşəm, vururam belə başıma, deyirəm yox, yox, baş yoxdur. Gözüm də qaralır, gözüm yumulacaq. Elə bilirəm, ölmüşəm. Torbağa qazıram ki, başım hanı. Qışqıram ki, mənim başım hanı. Deyirəm ki, Allah, öldürdün sən məni. Deyirəm, indi mənim qızıma kim baxacaq, kim... Neyəcək mənim qızım? Torpağı qazıram, gedə-gedə atırlar, düşmən də atır. Belə baxıram, zağma soluna görürəm, mənim biri, nə bilim, yaralandı, biri vuruldu, biri qışqırır, amma heç nə eşitmirəm. Deyirəm, yəqin öləndə belənsin olur, səsə də eşitmirsən. Qazdım belə torpağı, belə eşəli-eşəli gedirəm ki, başım anı. Böyüm kimsə saxladı məni, deyir, rəis başın yerində, deyir, bilən təsəlli verir mənə. Yenə də Allahın dozuna inanmıram ki, elə bilirəm, ölmüşəm, başım yoxdur. Deyirəm, yalan darsan, başım yoxdur. Rəis, başım var, Allahın da olsun. Deyirəm, yoxu, başım yoxdur, anlaşıram ki, bu ilan. Deyir, sənin başın yerindədir, rəis. Belə sola baxdım, gördüm, çavuşum belə başı buradan belə yoxdur, belə gedib. Qan dolub səngərə, qan fontan vurur. Gördüm, qolum işləmir. Belə qolum dağılmışdı buradan, dirsəyim. Ayağım zadım. Bu həmin o Əhməd ol Məhəmməd dediyim bu çavuş rabitəçi. Çıxartdı məni oradan döyüş yerindən. Gətirdi 200 metr arxaya səngərə saldı məni. Həkim gəldi. 4 dənə iynə vurdu mənə. 4 dənə iynə vurdu, bağladı qolumu zadımı, mindirdilər mənim maşına. Apardılar. Amma bu traçın yəni, narahat idim də. Yəni, mən qrup komandirdim o trasa mənə təhvil vermişdilər. Axşam özümə gələndə, Qospalda. Zəng elədim uşaqlara, dedim, maraton mənə heç, yol elə bizdədir, tras bizdədir, şükür Allaha. Ardaca həmin gün 17 şəhid vermişdik həmin o trasda. Amma vermədiyi trası. Yəni, mən bu şəhid analarına üzülməsinlər, həqiqətən deyirəm, üzülməsinlər, üzülmək lazım deyir. Yəni, bunlar üzüləndə, yəni, əbəs yeri ölmüş kimi hesab edirəm onları. Yəni, üzülmək bu əbəs yeri olmadı da. Yəni, o şəhidin sayəsində Azərbaycan xalqı yaşayır, var, dövlətimiz var. Yəni, əlbəttə şəhid edir, belə adamdır, şəhid canını bizi üçün fəda verir ki, mən gəlin bugün övladımdan oynayayım. Mən baş əyirəm o şəhid analarımızın qarşısında. Yəni, onlar elə belə analar, adi analar deyil, onlar qəhrəmanların analarıdır. Yəni, hər ana qəhrəman doğmayıb. Mənim 24-də yaxın sinif yoldaşım şəhid oldu. Bir yerdə oxudu onların. 27-i taborumuzun şəxsiyyəti şəhid oldu. Hamısının qarşısında baş əyirəm. Hamısına ömrüm boyu borcluyam. Mən onların qulluğunda, onların ailələrinin qulluğunda daim. And olsun Allaha. Saatimdən, vaxtımdan, məkanımdan asıl olmaq hazıram olanın yanında olmağa. Sağ olsun bizim Ali Başqadam komandamız ki, bu şərəfli işi bizim vaxtımızda elədi. Bizim gələcək nəsrimizə qalmadı, bizim övladlarımıza qalmadı. Allah bizim ölkəmizi, xalqımızı, millətimizi xətadan, baladan hifz eləsin.